Hörmətli izləyicilərim, bir dənə həyətə ev tapmışam. 2 mərtəbə sarayın tam mərkəzində bir sözlə. Əla var ya. 3 sotun içindədir, 3 sotun içindədir. Paket kupçalı sənədir. Bax, bir dənə belə variantdır. Çox səliqəli, bax, həyətinə baxın. Çox səliqəli, səhmanlı bir həyəti var. Evi təqdim edəcəm inşallah. Sona kimi izləyin. Bu evi əldən də qaçırmaq olmaz. Sürprizlər sondadır. Gəlin keçirəm, bax, izləyicilərim. Bax, burada bir dənə əl damısı var. Girəndə buraya mətbəx kimi deyiblər. Kiçik mətbəxdə qoyublar hörmətli izləyicilər. Bax, öz həyətindən komportları. Mən göstərəcəm indi ağaclarınızı sizə. Bax, məhsulları da. Çox səliqəli səhman. Mənim həyət evimdə ən çox xoşuma gələn bir şeydir. Buranın bu işıqındır. Çöldən qalışığı. Gəl bir dənə göstər. Bax, polkanı görsün nə qəşəyin səliqəli yığıblar həyət evində. Burada bir dənə mətbəx yığıblar qəşəyin. Yerin bax betondur. Yerin qəşəyin staşqı eləyiblər. Bura kartof soğan indi həyət evində lazımsız məsələn qazan olanda, nə qab-qacaq olanda gətirib yığırlar bura. Çox səliqəli, səhmanlı. Mən bəyəndim. Bəyəndim. Sarayın tam mərkəzindədir. Marşruta 100 metr məsafədə. Burada su qrantına da daha sızıla bilməz. Qəşi. Simbolik olaraq. Bax, burada qızıl güllər var öz qaydasında. Bir dənə bax, burada ayaq yolu var. Bir dənə çək zəhmət olmasa. Baxsın, hörmətli izləyicilərimiz. Burada bir çöl ayaq yolu var. İndi həyət evində olmalıdır bunlar. Gəlin, hörmətli izləyicilərimiz. Bax, burada bir dənə yapan əzgil ağacı var. Gəl, keçək. Gəl, kes bura. Orada göğərtə ki, bura taxtalama oranı. Nə olarsan sən, göğərtini taxtaladın. Qızıl güllər orada. Yapın əzgil ağacı burada. Bax, o məhsul da götürən ağacdır, maşallah. Əla. İndi deyirlər, ağac niyə təqdim edirsən? Bəli, həyət evi alırsan, gözəl baxçalı həyət evi alırsan, qardaş. Bir həyətdə bir nübarləməyə bir ağacın olmalıdır. Burada əriyə ağacıdır. Bax, ev sahibidir ki, biz əriyə, xurmaya pul vermirik. Yəni, öz həyətimizdəndir. Bir dənə nar ağacı var. Gəlin, keçək. Çox, maşallah, buranı belliyiblər, göy-göyə təkiblər. Ev sahibidir. Bax, bütün buranın işini görsək, çox səliqəli, səhmanlıdır. Bu da xurma ağacıdır, hörmətli izləyicilərimiz. Qızıl güllər öz qaydasında. Həyət, mən nəyinə görə? Həyətin səliqəsinə görə böyənəndir. Mənə 2 dənə xurma ağacı, o yapın əzgili gedir. Qızıl gülləri öz qaydasında. Bax, göy-göyə ərsisi. Nanəsi, hər bir şey öz həyətindəndir. Bax, orada da iştirəkiblər. O da şaftalı ağacıdır, balaca da fındıq ağacıdır. Bu həyətin bağına, baxçasına 10 üzərindən 10 bal verir. Gördüyünüz, bax, bu gözəl evdir, 2 mərtəbə evdir qabağımızda. Keçici tanış olmağa gəlir. Burada nə yerləşir? Buranı bilmirəm. Ya, burada da belə bir polkası var, səliqəli. Bax, sturmetləri yığıblar. Əsli. Qoşdancığım salarqalı həyətdir də bu. Bax, həyətin gözəlliyinə bax. Baxçanın gözəlliyinə bax. Gözəl, gözəl. Gəl. Bax, burada da belə üzümü var. Qəşəng, burada talvar düzəldiblər. Burada qəşəng talvar düzəldiblər. Qardaş deyir, kim istəsə axıra qədər buranı davam elətdirə bilər. Bax, üzümləri də qəşəng budayıblar. Burada deyir, otururuq. Bunu qoyuruq burada qəşəng. Çayımızı içirik, samovar çayımızı içirik. Burada trapı da var. İstəyirsiniz xalça da yiyə bilərsiniz. Evin giriş hissəsi bu tərəfdəndir, qapısı bu tərəfdəndir. Gəlin, keçirəm izləyicilərimiz, tanış olmağa. Bax, burada buranı sonradan artırıblar. Mənə dedilər ki, oradan evin o tərəfindən balkonun qapısı var idi, bağlamışıq. Bir buranı beton nəzərdə tutmuşuq. Bunun üstü beton olacaqdır. Bura çöl mətbəxi, litni mətbəx deyirlər. Bundan olacaq, çöl mətbəxi. Çöl mətbəxi deyirmi? Balkon, düzdür, balkon olacaqdır. Orada da deyib bir dənə belə çöl mətbəxi kimi qazın yanında dənə bir şey nəzərdə tutmuşduq. Dedim, əla, kim alan olsa, alan olsa bu işləri davam elətdirə bilər. Qiymət də münasib bir qiymətə verilir. Yəni, bu qiymətə ev yoxdur. Qupçası var, paket qupçası, ipotekiya da yararlıdır tam. İnşallah şəxsi fikirli evimizlə, Allah alana da, satana da xeyir versin. Kim bir ev alacaqsa, yəni 99% yığılacaq. 99%, yəni bu dəqiqə mülk bahalaşır, hamı bilir, mülk bahalaşır, şəxsi tikili evlər bahalaşır. İnşallah keçək bu gözəl evimizlə tanış olaq. Hörmətli izləyicilər, keçək. Bu evimizin birinci mərtəbəsi. Müəyyən işlər qalır, bunlar hamısı bu yedir bizi. Gələn ki, burada dəhli hissəsidir. Burada paltar yaratı əkanı altında fikirləşmələr, keçək zəhmət olmasa kombisi var. Yəni, radiatorlar hamısı çəkilir, hər bir şey. Paket kupça.
Paket kupca, ipoteka tam yararlı evimizi. Kime ipoteka ayrılıbsa yarayır. Sanuzeli təmirsiz deyil. Burada da biraz sanuzeli var. Baxa bilərik. Ayrıcadır. Bura təmirsiz deyil, hörmətli izləyicilərim. Evin ən gözəl, mühüm üstünlüklərindən biri evin. Bax, ara kəsmələri qoşa daş. İkinci mərtəbəsi. Burada da yine bak, mətbəx olaraq gözəl. Baxa bilərik. Hər bir şey qaydasındadır. Qışı. Hər bir şey qaydasındadır. Deməli, gəlin keçirik bura. Burada bir dənə. İkinci mərtəbədə yenə zalı, hörmətli izləyicilərim, qəşəng bir zal. Özü işıqlı, ev işıqlı evdir, hörmətli izləyicilər, çox xoşuma gəldi. Baba, bu taxta var ev o. Bu nəyə desəz deyər ev, baxalım, indi bunu hər adam yığdıra bilmir. Keyfiyyət göz qabağındadır. İndi müəyyən nüanslar var, onları qeyd edəcəyik inşallah. Zal buna deyək, iki nə zalı var ev maşallah. Bir dənə zal burada, qəşəng, geniş, yəni burada zal var. Ümumi evimiz belə 220 kvadratdır, böyüdür. Deməli, aşağıda deməli, iki yataq otaqdır. Bir zal, yəni bir yataq otaqı fikirləşir. Deməli, buranı da mən zal kimi gördüm. Yəqin burada da yatırlar, balaca divan var. Əsas zal buradır. Bura yataq otağı, mən bilən nəzərdə tutublar. Bir zal, bir yataq otağı, bir mətbəx. İndi hörmətli izləyicilərimiz, çıxacaq ikinci mərtəbəyə danışmaq. İkinci mərtəbəni betonu belə verilib. Pləkan yığılmıyor. Bunu köşeyim, mənim hoşuma gəldi. Kim asa əlavələr edə bilər. Keçin indi inşallah ikinci mərtəbə ilə konuşalım. Keçin, maşallah pləkan da bir oldu. Tam ki, gəlir, izləyəcələri. Baxa bilərik. Burada balkon olur. Yenə gedirlər. Üstün yəni kimsə edə bilsə pləkan açıb gedirlər. Amma belə də köşeyim, panelər yatır. Şırlı pəncərə bak, şırt düşür köşeyim. Burada 3 tənə yuxarı yatar olaraqdır. Pius bir dənə sanılır var. Bak, bir dənə burada sanılır. Kombi də burada yerləşir. Bak, kombis, Rubella kombisidir. Yaxşı keyfiyyətli kombidir. Atmalar qəşəng yapılır, sıx atılır. Evin düzdür. Yuxarıdan müəyyən kosmetik işçilərə ehtiyacı var. Nəzərə alsaq ki, balaca bir evi müəyyən bir indi qiymətə verirlər. Baxa qiymətə. Burada şəxsi tikili evdir. Yəni qiymət, yəni özünüz qiymət verin, 5 otaqlı evdir, 2 mərtəbə, həyət də bazada sudur. Onu həmin xoşuma gəlir şəxsə. Adam, bir dənə bir evin mənim ən xoşum gələn şeyi bir dənə sizə göstərim. Bax, pəncərənin genişliyidir. 2 dənə açılanı var, geniş götürmə, şırhlıdır. Pəncərə şırhlıdır. Yataq otaqlarının ölçüləri ideal səviyyələrdir biz evdə. Qapılarda hamısı taxtlar. Qapılar hamısı taxtlıdır, tam keyfiyyətli evdir. Ürək rahatlığı ilə alın, ağırınızı vurun, girin yaşayın. Bir dəyərli yataq otağı bundadır. Görə bilərik, keşin. Keşin evdə yataq otağı da geniş. Genişliyinə söz ola bilməz. Yataq otağı genişliyinə söz ola bilməz. Bəyəndim, hörmətli izləyicilərim. Keşin hörmətli bir otağa. Gəlmətli otağa. Burada bu gəlir. Hava bunu gəlir ki, getisi kimi istifadə eləmək olar. Pəncərlərə 2 dənə açılan qoyurlar. Şəxsi çiliyinin üstünlüklərindən biridir. Yerə polu qəşəyə sıx atılır. Fikir verən polu qəşəyə qoyurlar. Qapılar yenə qeyd edirlər. Taxta qapılardır. Bir dənə zəhmət olmasa oradan keç göstərim. Hörmətli izləyicilər, evin tavan hündürlüyü ideal səviyyədədir. 10 üzərindən 10. Həyət 10 üzərindən 10 bal verirlər. Qiymət münasib bir qiymətdir. Təzili satılır, xahiş edəm, real alıcılarımız buyursunlar, zəng eləsinlər, bu gözəl evlərdən qaçırmasınlar.